Hüquq müdafiəçisi Oqtay Gülalıyevin səhhətində irəliləyişlər qeydə alınır. Əməliyyatdan sonra onun oyanıqlığı daha da artıb. Əllərini tərpətməsi, hərəkətləri artıb. Artıq son 1-2 gündür onu aparatlar vasitəsilə ayaq üstə qaldırırlar. Bu barədə hüquq müdafiəçisinin həyat yoldaşı Firuzə Gülalıyeva bildirib. Oqtay Gülalıyev 2019-cu il oktyabrın 29-unda avtomobil vurduqdan sonra ağır kəllə beyin travması alıb və komaya düşüb. Həkimlər beyninə qansızma diaqnozu qoyublar. Oktyabrın 30-unda o, beyindən hematomanın çıxarılması üzrə əməliyyat olunub. Noyabrın 5-də 1-ci vitse-prezident Mehriban Əliyevanın tapşırığı ilə Heydər Əliyev fondu hüquq müdafiəçisinin müalicəsi ilə bağlı məsələlərin həllini öz üzərinə götürüb. Azərbaycanda fevralın 9-una təyin edilmiş növbədənkənar parlament seçkilərində indiyə qədər 883 beynəlxalq müşahidəçi akreditasiyadan keçib. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov komissiyanın bugün keçirilən iclasında deyib. Pənahov qeyd edib ki, yerli müşahidəçilərin sayı 77.721 nəfərə çatıb. Beynəlxalq müşahidəçilər 55 ölkə və 56 təşkilatı təmsil edir. Beynəlxalq müşahidəçilər həm say, həm də coğrafi baxımdan kifayət qədər əhatəlidir. Komissiya sədri əlavə edib ki, həmçinin seçkilərdə 1129 səlahiyyətli nümayəndə, 7603 məşvərətçi səs hüquqlu komissiya üzvü, 2085 vəkil qeydiyyatdan keçib. Yanvarın 28-də Avropa Şurası Parlament Assambleyasında qəbul olunan Avropada media və jurnalistlərin təhlükəsizliyinə təhdidlər adlı hesabat Azərbaycanda mətbuatın vəziyyətinə müsbət təsir göstərməlidir. Bu fikri Avropa Şurası Parlament Assambleyasının media azadlığı üzrə yeni məruzəçisi, Avstriyalı deputat Stefan Şennak müsahibəsində söyləyib. Mən müsbət dəyişikliklərə ümid edirəm. Bunlar lazımdır, çünki Azərbaycandakı vəziyyət ideal deyil, deyə o deyib. Vəziyyəti yaxşılaşdırmaq üçün nə etmək lazımdır? Sualının cavabında Şennak deyib ki, jurnalistləri tənqidə görə həbsə salan qanunları ləğv etmək lazımdır. Bu, onların qanuni hüquqlarıdır və jurnalistlərin sərbəst işləməsi, öz araşdırmaları barədə ictimaiyyəti məlumatlandırması çox vacibdir, deyə deputat vurğuluyub. Şennak media üzrə məruzəçi kimi Azərbaycana nə zaman səfər etməyi və ölkədəki mövcud vəziyyəti qiymətləndirməyi planlaşdırır. Sualının cavabında məruzəçi deyib ki, o artıq Avropa Şurasının Azərbaycan üzrə məruzəçisidir və hər məruzəsində ölkədə mətbuatın və jurnalistlərin vəziyyətini qiymətləndirir. Deputatlığa namizədliyi qeydə alınmış şəxslər sükut günü seçki qabağı təşviqat kampaniyası ilə məşğul olsa, həmin şəxslərlə bağlı Mərkəzi Seçki Komissiyası tərəfindən qanuna müvafiq addımlar atılacaq. Bunu açıqlamasında komissiya sədrinin müavini Rövzət Qasımov deyib. Rövzət Qasımov bildirib ki, sükut günü təşviqat imkanlarından istifadə etmək istəyənlərin olmayacağına ümid edir. Bu cür hallar aşkarlanarsa, ciddi şəkildə qanun pozuntuları müşahidə edilərsə və araşdırma nəticəsində bunlar sübut olunarsa, seçki komissiyaları seçki məcəlləsi əsasında lazım olan bütün hüquqi addımları atacaq, deyə o vurğuluyub. Qeyd edək ki, Azərbaycanda növbədənkənar parlament seçkiləri fevralın 9-unda keçiriləcək. Fevralın 8-i ölkədə sükut günüdür. Təşviqat kampaniyası saat 8:00-da dayandırılacaq. Azərbaycan Dövlət Neft Şirkəti sinoptiklərin bugün axşam saatlarından etibarən hava şəraitinin kəskinləşəcəyi proqnozu ilə əlaqədar təxliyə tədbirlərinə başlayıb. SOKAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov bildirib ki, 1000 nəfərə yaxın işçi sahilə təxliyə olunub. Bugün axşam saatlarından etibarən hava şəraitinin kəskin dəyişməsi proqnozlaşdırılır. Dənizdə küləyin sürətinin 35-40 metr saniyəyə dək artması gözlənilir. Buna görə dəniz platformalarında, eskadalarda, açıq sahələrdə aparılan işlər dayandırılıb. Bütün təhlükəsizlik tədbirləri maksimum dərəcədə gücləndirilib. Dəniz platformaları ətrafında Fövqəladə Hallar Nazirliyinin gəmiləri də daxil olmaqla mütəmadi növbətçiliyi həyata keçirilir. Hava şəraiti normallaşdıqdan sonra işçilərin iş yerlərinə qaytarılması təmin ediləcək, deyə Əhmədov qeyd edib.